Azərbaycan stendində ölkəmizin, o cümlədən işğaldan azad olunan ərazilərin turizm potensialı, yeni turizm məhsulları və istiqamətləri haqqında geniş məlumat verilib. Qazaxıstan Azərbaycan üçün çox əhəmiyyətlidir. Mədəni, tarixi, qastronomik baxımdan, eləcə də dil bağlılığı bu iki ölkəni sıx birləşdirən dəyərlərdən biridir. Qazaxıstan və Azərbaycan arasında hava yolu ilə əlaqə son zamanlar artıb. Bakıdan Almata və Aktau-ya uçuşlar var. Bugün biz növbəti aylarda uçuşların sayının artacağı ilə bağlı məlumatlar da aldıq. Milli stendlə yanaşı ölkəmizin sağlamlıq turizminə həsr olunmuş xüsusi pavilyonda Azərbaycanın bu istiqamətdə potensialı və mövcud imkanları ziyarətçilərə təqdim olunub. Bu günlərdə Azərbaycanı sağlamlıq turizm məkanlarını sərgiləyirik. Azərbaycan Turizm Bürosunun dəstəyi ilə BMC Hospitality öz otellərini daha geniş Qazaxıstanın geniş kütləsinə təqdim eləyir. Buradakı olan maraq inanılmaz yüksəkdir və inanırıq ki, bu görüş nəticəsində, bu sərgi nəticəsində Azərbaycana Qazaxıstanlıların marağı getdikcə də artacaq. Sərgilərin artıran turizm potensialını sərgi iştirakçılarının nəzərinə çatdırırıq. Maraq həqiqətən artıq böyükdür və biz gözləyirik qarşıdakı illərdə bu sərginin Naxçıvana gələn turistlərin sayının artımında böyük bir təsir olacaq. Sərgi çərçivəsində Qazaxıstan turizm şirkətləri, eləcə də digər Mərkəzi Asiya ölkələrindən olan şirkətlərin və turizm üzrə ixtisaslaşmış təşkilatların nümayəndələri ilə görüşlər keçirilib. Sərgi çərçivəsində təşkil olunan yeni trendlər, inkişaf məqamları və sistemlər adlı panel sessiyada Dövlət Turizm Agentliyi, Azərbaycan Turizm Bürosu, Qazaq Turizm Təşkilatı, eləcə də Azal və EA Astana şirkətinin nümayəndələri iştirak ediblər. Eləcə də sərgidə Azərbaycanın turizm imkanlarının tanıdılması ilə bağlı xüsusi təqdimat keçirilib. 2001-ci ildən etibarən hər il təşkil olunan sərgi Mərkəzi Asiya üzrə ən böyük peşəkar turizm platforması hesab olunur. 15 ölkədən 250-yə yaxın turizm şirkəti və təşkilatının qatılacağı gözlənilən sərgidə ölkələrin turizm imkanları və turizm məhsulları tanıdılaraq qarşılıqlı əməkdaşlıq imkanları müzakirə olunacaq.